Bəzi iri holdinglər ümumiyyətlə vergi vermirlər və yaxud da çox az vergi verirlər, çünki məmur biznesidir, hakimiyyətə yaxın holdinglərdir və ona görə də onlar vergiləri daha az ödəyirlər və onun yükü də Azərbaycan vətəndaşının çiyninə düşür. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamoy Emindir. Bugünkü qonağım isə Real Partiyasının icra katibi, tanınmış iqtisadçı Natiq Cəfərlidir. Natiq bəy, xoş gördük sizi. Xoş gördük. Natiq bəy, yəqin ki, məlumatınız var. Bugün Milli Məclisdə 266 adda rüsumların atılması nəzərdə tutulur. Bu, hələ ki, təklif verilib, ancaq qəbul olunmayıb. Sözsüz ki, bu təklifin qəbul olunacağı bir mənalıdır. Bizim deputatların onu çək-çevir etmək qüdrətinə malik deyirlər ki, ona o layihəyə yox deyirlər. Burada əsas da deyim ki, narahat edici məqam dərman vasitələrinin qeydiyyatının 100 manatdan 150 manata qaldırılmasıdır. Bu rüsumların qaldırılmasının bir iqtisadi əsası var mı? Əslində bu dövlət rüsumlarının qaldırılması ilə bağlı bir neçə gündür ki, mətbuata müəyyən məlumatlar sızmışdı və sosial şəbəkələrdə də müzakirələr gedirdi, amma rəsmi qurumlar bundan imtina edirdilər ki, belə bir şey yoxdur. Amma bugün məlum oldu ki, Milli Məclisin İqtisadiyyat Komissiyasına bu təkliflər təklif olunub və çox güman ki, qəbul da olunacaq. Və rəsmilərin verdiyi açıqlama bundan ibarətdir ki, uzun illərdir rüsumlar dəyişdirilmir. Ölkədə isə inflyasiya gedir, çox sürətlə vahalaşma gedir və bu rüsumları indeksləşdirmək lazım idi. Amma bizim hökumət nədənsə həmişə atı arabanın qabağına bağlamaqdansa arabanı atın qabağına bağlayır. Yəni birinci addım tərsinə edir. Çünki birinci ilk addım kimi gərək əmək haqları, təqaüdlərin və bu sosial müavinətlərin ödənişi ilə bağlı indeksləşmə aparılardı, onların artırılması ilə bağlı qərar verilməli idi. Bundan sonra ehtiyac yaranardısa, müəyyən rüsumların artırılmasına getmək mümkün ola bilərdi. İndi tam tərsi bir addım atıldı və ilk növbədə rüsumların artırılması ilə bağlı qərar verilir və nəticə itibarilə də bu insanların sosial vəziyyətinə və xərclərinə ciddi mənfi təsir göstərəcək. İstənilən gömrük rüsumu olsun, vergi olsun, dövlət rüsumu olsun fərq etməz. İstənilən artırılan qiymətlər sonuc itibarilə vətəndaşın cibindən çıxır. Çünki son ödəyicisi bizik, vətəndaşlardır. Və bu rüsumların artımından maksimum dövlət büdcəsinə əlavə olaraq 100 milyon manata yaxın vəsaitin daxil olunması düşünülür. Yəni bu o qədər də böyük bir vəsait deyil ki, əhali üçün böyük vəsaitdir. Yox, büdcə üçün deyirəm. Büdcə üçün o qədər böyük bir vəsait deyil ki, büdcənin doldurulması kimi bir hədəf qoyulsun və bu 100 milyona görə bu qədər narazılığa, bu qədər sosial gərginliyə, bu qədər insanların etirazına səbəb olsun. Deməli burada söhbət başqa şeydən gedir. Söhbət ondan gedir ki, Azərbaycan hökuməti Azərbaycan xalqı ilə, cəmiyyəti ilə iki mühüm bağ var ki, bütün dünyada belədir. O iki mühüm bağı qoparıb atıb. Dünyanın bütün ölkələrində vətəndaş-dövlət münasibətləri vergi və seçki üzərindən tənzimlənir. Yəni, vətəndaş vergi verir, sonradan seçkilərə gedir, hökuməti seçir və o verginin necə xərclədiyinə nəzarət mexanizmləri yaradır. Bizdə hökumət bu iki bağı qoparıb atıb. Həm vergiləri toplamağa çalışır, rüsumları artırmağa çalışır, həm də səsvermə hüququnu məhdudlaşdırır ki, insanlar azad şəkildə öz parlamentini, bayaq da siz qeyd elədiyiniz kimi, elə bir parlament seçsin ki, o parlament bu tipli qərarlara yox deyə bilsin. Bəli. Deməli, belə iki bağın qoparılıb atılması Azərbaycanda çox ciddi bütün problemlərin kökündə duran əsas fəlsəfi səbəb bundan ibarətdir. Daha bir məsələ ondan ibarətdir ki, Azərbaycan hökuməti normal vergi sistemi yarada bilməyib ölkədə. Və bu, bütün rüsumlar əslində dolayı vergiləndirmədir. Yəni, bütün rüsumların son ödəyicisi vətəndaş olduğu üçün dolayı vergiləndirmə sisteminə keçib. Təhsil haqqı da dolayı vergiləndirmədir, hansısa sənədlərin dəyişdirilməsi üçün ödənilən resurslar da dolayı vergiləndirmədir və nəticə itibarilə dövlətin, hökumətin normal vergi sistemi qura bilməməsinin əsas acısı, ağrısı və yükü vətəndaşın çiyninə düşür. Elə diqqət etsəniz, Natiq bəy, 2022-ci ilin dövlət büdcəsi layihəsində proqnozlaşdırılan büdcə gəlirlərinin təxminən 13 milyardı gömrük daxil olmaları və vergi xidmətinin daxil olmaları vasitəsilə daxil olur. Bu 8.7 vergidir, səhv etmirəmsə, 4.3 də gömrükdür.
Bütün bu gömrük haklarının, vergilerin yığılması bizim büdcəmizin vergi yükünün kifayət qədər olduğunu göstəricisi deyil mi? Aslında bu vergi məsələsi və gömrük rüsumu məsələsi də biraz başqa cür tənzimlənir Azərbaycanda. Azərbaycanda vergi ödəyicisi kimi Azərbaycan vətəndaşları rəsmi qeydiyyatdan düşmüş və muzla çalışan əmək haqqı alan Azərbaycan vətəndaşlarının sayı 1 milyon 600 mindir. Bunun 915 minə yaxını dövlətdə çalışır. Və bunların maaşlarının 14%-ni vergi şəklində, gəlir vergisi şəklində dövlət büdcəsinə geri ödəyir. Yəni burada məntiq nədən ibarətdir ki, əgər dövlət büdcəsi hesabına maaş alırsansa, o verginin 14%-ni, həmin maaşın bir hissəsini geri qaytarırsan. Yəni bu da öz-özlüyündə onu göstərir ki, Azərbaycanda vergi sistemi tam da belə məqsədlərə çatan vergi sistemi deyil. Dünyada necədir? Gəlir vergisi ildə bir dəfə təqdim olunur. Prezidentdən tutun da adi vətəndaşa qədər hamı gəlir deklarasiyası təqdim edir və gəlirinə görə də vergiləndirmə sisteminə keçir. Bizdə o sistem deyil. Bizdə özəl sektorda çalışan müəssisələrin müxtəlif vergi yükləri var. Bəzi iri holdinglər ümumiyyətlə vergi vermirlər və yaxud da çox az vergi verirlər. Çünki məmur biznesidir, hakimiyyətə yaxın holdinglərdir və ona görə də onlar vergiləri daha az ödəyirlər və onun yükü də Azərbaycan vətəndaşının çiyninə düşür. Gömrüklə bağlı isə ümumiyyətlə bərbat vəziyyətdir. Çünki gömrüyün fəlsəfəsi daxili bazarın qorunması üçündür. Yəni daxildə istehsal olunan istehsalçıları qoruyursa. Azərbaycanda nə istehsal olunur ki, bu qədər böyük gömrük rüsumu yığılır? Yəni bu qədər böyük gömrük rüsumunun yığılması əslində əlavə vətəndaşın çiyninə qoyulan yükdən başqa bir şey deyil. Uşaq yeməyi istehsal olunmur, 15% gömrük rüsumudur. Əngəlli insanlar üçün avadanlıq istehsal olunmur. Bunları mən niyə sadalayıram? Bunlar sosial məsələlərdir. Bəli, vacib olan məsələlərdir. Vacib sosial məsələlərdir. Bunların istehsalı yoxdur, 15% gömrük rüsumudur. Ərzaq məhsullarının bir çoxunun istehsalı Azərbaycanda yoxdur, yenə 15% gömrük rüsumudur. Ən əsası dərman preparatlarının Azərbaycanda istehsalı yoxdur. Sosial məsələ olmasına baxmayaraq 15% gömrük rüsumu təyin edilir. Yəni bütün bunlar gömrükdən yığılan vəsait, o 4,5 milyarda yaxın vəsait Azərbaycan vətəndaşının dolayı vergiləndirilməsidir yenə. Yəni biz sonuc etibarilə iş adamı cibindən ödəmir o rüsumu. Ödədiyi rüsumu mal xidmətlərin üzərinə gəlir, qiymətin üzərinə gəlir və sonuc etibarilə vətəndaş ödəyir. Deməli onun da ödəyicisi bizik. Söhbət ondan gedir ki, Azərbaycanda normal vergiləndirmə sistemi olsaydı, bir şkalalı vergi sistemi yaradılardı, daha çox qazanan daha çox vergi ödəyərdi, müəssisələr daha çox vergi ödəyərdi, holdinglər, məmur biznesi vergiyə cəlb olunardı. O zaman büdcəyə daha çox vəsait daxil olar, nəinki belə rüsumların artırılması yolu ilə 100 milyon manat cəmi büdcəyə əlavə vəsait daxil olacaq. Büdcə üçün az məbləğdir, amma vətəndaş üçün kifayət qədər ciddi bir yükdür. Bu rüsumların artırılması deyilsiz büdcə üçün az məbləğdir. Vətəndaşların yoxsullaşmasına bir təsir olacaq mı? Yəni, başqa məhsulların qiymətinin artması baxımından dolayısıyla. Birbaşa indi bir dərman preparatları ilə bağlı birbaşa təsir var ki, qeydiyyat 150 manata qaldırılır. Bu da açığın deyək ki, ciddi bir rəqəm deyil. Çünki hər bir dərmanın qeydiyyatı, yəni bir adla dərmanın qeydiyyatı qaldırılır. Bir adda qiymətin qeydiyyatı 150 manat olduqda o adda dərmandan 100 min də satıla bilər ki, bu da hər dərmanın qiymətinin üzərinə 0,001 qəpik də gələ bilər. Yəni bu ciddi bir artım sayılmır. Amma psixoloji təsir eləyir axı. İnsanlar xərcləri artdıqca, iş adamlarının xərcləri artdıqca, vətəndaşın xərcləri artdıqca özlərinin göstərdikləri xidmət və satdıqları məhsulların qiymətini artırmağa məcburdular. Azərbaycan hökuməti elə tək bu il, 21-ci ili götürsək, nə elədi? Dizel yanacağının qiymətini qaldırdı, benzinin qiymətini qaldırdı, suyun qiymətini, elektrik enerjisi, təbii qaz, kommunal xidmətlər. Bütün bunların qiymətini qalxan vətəndaşam. Mən tutalım ki, iş adamıyam, kiçik sahibkaram, məsələn alma satıram. Bugünə qədər mən almanı 1 manata satanda dolana bilirdim. İndi bu qədər xərcim artıb deyə, üstünə gəl bugünkü bu rüsum artımları da onun üzərinə gələndə, mən məcburam almamı 1 manat 50 qəpiyə satım ki, o xərcləri ödəyə bilim. Yəni dolayı yolla, təbii ki, istənilən rüsum artımı iqtisadiyyatda qiymət artımını sürətləndirən amilə çevirdir. Natiq bəy, Maliyyə Nazirinin müavini Azər Bayramov bu rüsumların artırılmasını belə izah edir ki, inflyasiya ilə bağlı səbəb əsas inflyasiyadır. Bəs belə deyək, hökumət özü vətəndaşlara maaşların, pensiyaların verilməsində bu inflyasiyanı qoruyur. Bilirsiniz ki, ehtiyac meyarı cəmi
30 manat artıbdır. Yaşayış minimumu isə 9 manat artıb. Yəni böyük bir məbləğ deyil. Bundan öncə isə prezident əhalinin sosial rifah halının yaxşılaşdırılması məqsədi ilə əlavə tədbirlər haqqında sərəncam imzaladı. Bax bu artımlar fonunda bu rüsumların artırılmasını məntiqli hesab etmək olarmı? Azərbaycanda sosial müavinat siyasəti, sosial siyasət və əmək haqlı təqaüdlərin artırılması ilə bağlı aparılan siyasət məntiqi sonluğuna çatmır. Yəni insanlar qiymət artımı onları daha da qabaqlayır. Hətta xəbərlər belə ki, maaş artacaq, təqaüd artacaq, qiymətlərin artıran səbəbə çevrilir. Yəni indinin özündə məsələn mən düşünürəm ki, noyabr ayının sonundan yeni ilə qədər qiymət artımının çox sürətli yeni bir dalğasını yaşayacağıq. Çünki artıq maaşların və təqaüdlərin artacağı söhbətləri qalxır. Söhbətlər artan kimi də bazarda qiymətlərin artımının paralel olaraq artımının şahidi olur. Bu birinci məsələ. İkinci məsələ isə ondan ibarətdir ki, inflyasiya ilə mübarizə aparmaq üçün hökumət heç nə etmir. İnflyasiyanın qarşısını ala biləcək əsas tədbirlər nədən ibarətdir? Xaricdən asılılığı azaldılması, rəqabətli mühit, gömrük və vergi siyasətinin normallaşdırılması, korrupsiyanın və insarçılığın qarşısının alınması. Bütün bunlar baş verməlidir ki, qiymətlərdə tənzimlənmə olsun və qiymətlərin aşağı düşməsinin şahidi ola bilər. Necə ola bilər ki, məsələn, eyni məsafədən bizim bölgəmizə gələn məhsullar, məsələn, Yeni Zelandiya yağı Gürcüstanda Azərbaycandan 30-40% ucuz olsun. Bu məntiqsizlik də eyni yolu gəlir Poti limanına qədər, Potidən Tiflisə gəlir və Potidən Bakıya gəlir. Uzaq başı 500 km əlavə yol qət eləyir bir treyler yağ, o da 20 tondur. Onu da kilograma böləndə, yol xərcini kilograma böləndə maksimum 1 qəpik fərq eləyə bilər. Yəni bu məmur sahibkarlığının nəticəsidir. Əlbəttə, həm insarçılığın nəticəsidir, həm məmur sahibkarlığının nəticəsidir. Yəni inflyasiyanın qarşısını almaq üçün hökumət nə etdi də İndi də inflyasiya üçün, indeksləşmə üçün, məsələn, bu rüsumların qaldırılması ilə bağlı qərar verir. Burada məntiqsizlik məhz buradadır. İkinci bir məsələ, üçüncü bir daha doğrusu məsələ ondan ibarətdir ki, Azərbaycanda belə bir çıxılmaz, belə dar boğaza girib Azərbaycan. Bir tərəfdən hökumət sosial müavinatların və maaşların artırılmasına çalışır. Bununla bağlı qərarların verilməsinə çalışılır. Düzdür, yetərli deyil, insanları qane etmir, amma məsələn minimum əmək haqqı 136 manatdan 250 manata qədər qaldırıldı, çox qısa bir zum. İndi təsəvvür edin ki, bu trend davam edir. Ya hökumət yenə qiymətlərin, daha doğrusu maaşların, təqaüdlərin artımı ilə bağlı qərarlar verir. Qərarlar verir, lap yaxşı. İqtisadiyyatın qızıl qanunu var. Bazarda mal və məhsul bolluğu yaranmasa, xidmət bolluğu yaranmasa, əlavə pul kütləsi ancaq qiymət artımına və inflyasiyanın sürətlənməsinə səbəb olur. Başqa heç bir əhəmiyyəti olmur. Yəni siz bugün 300 manat maaş alırsınızsa, aldığınız malın bir dəfəlik bazarlığın qiyməti 15 manatdır, 20 manatdırsa, sabah siz 500 manatda maaş alsanız, gedir, mal və xidmətlərin bolluğu yaranmasa, 20 manat yox, indi 30 manat, eyni növ məhsullara indi 30 manat ödəyəcəksiniz. Dəyişən bir şey olmayacaq. Yəni Azərbaycan hökuməti bir tərəfdən sosial müavinatları, maaşları və təqaüdləri artırırsa, digər tərəfdən mal və məhsul bolluğu yaradıb, bazarda rəqabətli mühiti artırıb, iqtisadi tənzimləmə metodlarına keçmirsə, o artımın bir qəpik qiyməti yoxdur. Yəni o artım inflyasiya yem olur, real gəlirlərin azalmasına təbii ki, əksinə səbəb olur. Yəni ona görə də bu məsələlər kompleks həllini tapmalıdır. Bayaq da qeyd elədim, rəsmilərin inflyasiyanın indeksləşmək üçün biz rüsumları artırırıq argumenti tamamilə yersizdir. Çünki dövlətin göstərdiyi xidmət eksklüziv xidmətdir. Yəni mən pasportu gedib başqa özəl sektordan ala bilmərəm. Dövlət mənə pasportu satmamalıdır, maya dəyərinə verməlidir. Yəni mənim 60 manat, indi 40 manatdan 60 manata qaldırıldı məsələn pasport. Bəli, indi bundan belə çıxır ki, dövlət elə pasportu satır. Ondan sonra, yəni bəzi ölkələrdə ümumiyyətlə bu pulsuzdur, bəzi ölkələrdə, çünki bu sosial, eksklüziv dövlətin göstərdiyi eksklüziv xidmətdir. Mənim alternativim yoxdur ki, gedim xarici pasportunu A şirkətindən, B şirkətindən alım. Dövlət isə bura komersiya nöqtəyi nəzərindən baxmamalıdır axı. Maya dəyəri neçəyədir o xarici pasportuna? Bugünə qədər dövlət açıqlama verməyib. Amma şəxsiyyət vəsiqəsi ilə bağlı biz hesablamalar aparmışdır. Məsələn, şəxsiyyət vəsiqəsi də indi 10 manatdan səhv eləmirəmsə 15 manatdan qaldırılıb. Və təsəvvür edin ki, bir şəxsiyyət vəsiqəsi o Azərbaycanda istehsal olunur. İndi xarici pasport xaricdə istehsal olunur, çünki onun qoruyucu vasitələri var. O birisi isə Azərbaycanda istehsal olunur da, Azərbaycanda çap olunur və hazırlanır.
1 manat 60 qəpik maya dəyəri. Necə ola bilər? İyidir daha doğrusu bir neçə il bundan qabaq. Lap indi inflyasiyaya görə, qiymət artımına görə olsun 3 manat. Axı 3 manat olan bir malı dövlət nə dərsən 15 manata sata bilər? Niyə satmalıdır 15 manata? Niyə dövlət buradan pul qazanmalıdır? O cümlədən sürücülük vəsiqəsi. Yəqin ki, hamımız görmüşük. 20 manatdan 40 manata qaldırılıb. 100% qaldırıldı. Biz hamımız, mən şəxsən bir neçə dəfə sürücülük vəsiqəsini dəyişdirmişəm. İlini tamamlandı ya yeni avtomobil alandı. Gözümün qabağında olan prosesdir də çox bəsit bir şeydir. Kağızdır, onu bir polietilen klyonkanın içinə qoyurlar. Və o toster kimi bir aparatdır ki, birləşdirsin, yapışdırsın. Qoyurlar oraya bir neçə saniyə qalır. Çıxardırlar, qıraqlarını düzəldirlər, sənə qaytarırlar. Yəni bunun maya dəyəri olsun 2 manat, olsun 3 manat. Bu niyə 40 manat olmalıdır? Yəni dövlət eksklüziv göstərdiyi xidmətlərdən pul qazanmamalıdır. Və bunun dövlətin pul qazanmaq eşqinə düşürsə, artıq vətəndaş qarşısında olan məsuliyyətini itirməsi deməkdir. Elə bu, elə o deməkdir ki, elə baş insansı dövlət özüdür. Əlbəttə, əgər dövlət bir maya dəyəri 1 manat, 2 manat olan bir məhsulu 10 dəfə, 5 dəfə artıq satırsa, dövlətin necə dili ola bilər ki, getsin başqa kommersiya müəssisələrinə desin ki, siz süni qiymət artırırsınız. Faktiki olaraq süni qiymət artımı buradadır. Yəni sürücülük vəsiqəsi nə böyük şeydir ki, onun qiyməti artsın. Söhbət ondan gedir ki, əgər dövlət, burada iki yol var da, lap belə dərinə fəlsəfəsinə getsək. Ya dövlət büdcə xərclərini azaltmaq istəyirsə, bu xidmətləri özəl sektora devredir. Və nəticə itibarilə büdcə xərcləri azalır. Büdcə xərclərinin azalması hesabına da dövlətin vergiyə, gömrük rüsumlarına ehtiyacı azalır və dövlət də vergini, gömrük rüsumunu azaldaraq vətəndaşa dəstək olur. Amma bu xidmətlər keçir özəl sektora. Özəl sektor bunu pullu edir və vətəndaş vergilərin və gömrük rüsumlarının azaldılmasından qazandığını özəl sektorda gedir, pasport alır, gedir şəxsiyyət vəsiqəsi alır. Amma burada elə deyil. Burada dövlət eksklüziv, tək başına xidmət göstərir. Mənim alternativim yoxdur. Başqa heç yerə müraciət edə bilmirəm. Tutalım 18 yaşım var, xarici pasport almaq istəyirəm, pulum yoxdur. Dövlət mənə verməyəcək mi? Bəs dövlətin axı vətəndaş qarşısında məsuliyyəti var. O məsuliyyət konstitusiyada təsbit olunub. O məsuliyyət hara getdi? Konstitusiyada harda yazılıb ki, dövlət xidmətləri pullu olmalıdır? Natiq bəy, yəqin fikir verdiniz bu, deməli, avtomobillərin qeydiyyatı da artırılıb, eyni zamanda mühərrikin həcminə görə də artırılıb deyəsən, səhv etmirəmsə, ancaq bunu başqa bir saytda qeyd etmişdilər ki, bəzi ekspertlər, jurnalistlər ajotaj yaradırlar, avtomobillərin qiymətinin artacağını deyirlər, doğru yanaşma hesab etməmişdilər bu cür fikirləri. Burada avtomobillərin qiymətinin artması məsələsi varmı bu artımda? Avtomobillərin qiyməti zaten artır. Ailə gömrük siyasəti, zay gömrük siyasətinə görə artır. Cəmaat gedir əksinə daha ucuz maşın gətirməyə çalışır ki, Azərbaycan gömrüyü bunları soyması. Qiymət ucuz olanda gömrük rüsumu da az olur. Və nəticə etibarilə ölkəyə köhnə, təhlükəli və ekoloji cəhətdən zərərli avtomobillər gəlir. Yəni bu məsələnin bir tərəfi. Son qərarla belə ciddi qiymətə təsir edə biləcək dəyişikliklər deyil də. Texniki pasportun 20 manatdan 40 manata qalxması maşının, avtomobilin qiymətinə təsir etmir. Amma yenilik nədən ibarətdir? Avtomobil nömrə nişanlarının yeni satış qiymətləri elan olundu. Yəni 001, 002, 009-a qədər, yəni belə populyar belə deyək də, xalq insanların pul verib, rüşvət verib aldığı nömrələri indi dövlət özü satacaq. Və 1500-2500 manat arası satacaq dövlət nişanlarını. Bu həm də onu sübut edir ki, açığı. Dövlət etiraf edir ki, mən öz məmurumdan bacarmıram. Zaten bunu 40 manatlıq, 20 manatlıq, o vaxt 20 manat idi də, 20 manatlıq nömrəni zaten bu 5000-ə, 10000-ə satır. Gəl elə mən bunu 2500-ə özüm satır, özüm büdcəyə pul qazanır. Bu sanki bir etiraf. Belə də bu məmurlar da bunun da üstünün üzərinə 2 qat qoymayacaqlar. Əlbəttə, əlbəttə. Yəni 001 nömrəli maşın nömrəsi, hamı bilir ki, 15-20 min manat. 15-20 min manat. Var da belə insanlar var, indi bu dövlətin günahı deyil, o insanların, belə insanlar var ki, özləri bu telefon nömrəsində, maşın nömrəsində çoxlu pul verirlər. İndi bunu deyiblər 2500 manat. Təbii ki, mən məmuramsa və bu nömrəni satmaq mənə tapşırılırsa, 2500-ü dövlət büdcəsinə keçirəcəm, yenə bunu 20.000-ə, 15.000-ə satacaq. Eyni də rəqəmləri eyni olanla, məsələn 111, 222, 333, 444, yəni 3-ü də eyni rəqəm olan
maşın avtomobil nömrələri də 1000-1500 manat arası satılacaq. Bu mühərrikin həcmi ilə bağlı qiymətlər avtomobillərə bir təsir olacaq mı? Ciddi təsir deyib de onlar texniki baxış zamanı daha çox təsir eləyəcək. O rüsumlar texniki baxış zamanı təsir eləyəcək. Ciddi bir artım deyil, yenə təkrarlayım. Qiymətlərə təsir edə biləcək artım deyil. Amma niyə olmalıdır? Bax, niyə olmalıdır? Yəni 20 manatda, 30 manatda, 50 manat. Hamımız da bilirik də. İndi mən yenə təkrarlayım. Rüsumların, məsələn, avtomobillə bağlı rüsumların artırılması rüşvətin bir hissəsinin legallaşdırılmasıdır. Bunun başqa adı yoxdur. Hamı bilirdi ki, texniki kitabçaya, yəni texpasport dediyimiz məsələyə heç kim 20 manat verir. Hamı minimum 50 manat verir. İndi də bunu 40 manat elədilər ki, məmur 50 alanda 10-nu cibinə qoysun, 40-nı heç olmasa dövlət büdcəsinə köçürsün. Yəni, bu sahədə olan özbaşınalığın, rüşvətxorluğun bir hissəsinin legallaşdırılması cəhdidir. Dövlət həm də itiraf edir ki, bacarmır bu sistemi. Natiq bəy, 2021-ci ilin 9 ayında Azərbaycanın xarici ölkələrə satdığı qazın ixrac qiyməti açıqlanıb. Burada Azərbaycanın əhaliyə satdığı qazın qiyməti 147.7 dollar, ancaq Gürcüstana satılan qazın qiyməti isə 92.3 dollardır. Yəni, insanlarda bu sual doğru ki, necə ola bilər ki, öz vətəndaşına bu qiymətə verəsən, Gürcüstan vətəndaşlarına da bu qiymətə satasan. Nədir bunun səbəbi? Burada bir balaca məcbur olacağım, hökuməti müdafiə edeyim, necə deyərlər. Çünki Gürcüstanda qaz paylayıcı şirkət də sokardır. Sokar özü qaz paylayıcı şirkətdir. Yəni burada Sokar özü özünə satır sanki qazı və əhaliyə satdığı qazın qiyməti isə 1000 kub metrinə görə, hər kub metrinə görə bizdən bahadır, daha bahadır. Yəni 300 dollar civarındadır təqribən əhaliyə satılan qazın qiyməti. 210-dan 300 dollar arası dəyişir əhali ilə özəl müəssisələr arasında. Yəni bunun səbəbi budur. İkinci səbəb odur ki, mən anlayıram Azərbaycanda vətəndaşların buna qıcıq olması, indi ona gələcəm. İkinci səbəb odur ki, biz Gürcüstandan tranzit asıllığımız var. Biz qiyməti qaldıran kimi Gürcüstan tranzit xərclərini qaldırır və avtomatik olaraq bu balans yaranır. Ona görə də bir qarşılıqlı, uzun müddətli anlaşma var. Hə, sual yaranır ki, Azərbaycan hökuməti, Sokar, səmt qazı, uzun illər Azərbaycana verilən səmt qazı, pulsuz verilən səmt qazını niyə ölkədə əhaliyə baha satır? Bu başqa məsələdir. Buna görə Sokar rəhbərliyi cavab verməlidir. Son illər ərzində 40 milyard kub metrə yaxın səmt qazı pulsuz verilir. Hər il təqribən 1.5-2 milyard kub metrə yaxın qaz yenə pulsuz verilir Azərbaycan tərəfinə, ortalama götürsək. Azərbaycanda əhalinin istehlak elədiyi qazın həcmi 4.5-5 milyard kub metr civarındadır. Onu keçmir. Yəni, ümumi istehlak elədiyimiz qazın həcmi çoxdur, amma bunun daha çoxu sənayedə və elektrik enerjisinin alınmasında istifadə olunur. Yəni, Azərbaycan əhalisinin istehlak etdiyi qazın az qala yarısını BP dediyimiz o AB şirkəti, BP-nin operator olduğu AB şirkəti uzun illərdir Azərbaycana pulsuz verir. Və o pulsuz verilən qaz Azərbaycan əhalisinə baha satılır. Yəni, qiymətin indiki halda qiyməti artırmadılar ki, limiti aşağı saldılar. Bu da bir oyun idi. Limitin aşağı salması avtomatik qiymətin artması deməkdir. Sən o limiti keçən kimi qiymət 2 dəfə artır. Yəni, 100 manatdan 200 manata qaldırır qiymət avtomatik olaraq. Yəni, bunun özü-özlüyündə Sokara və dövlət rəhbərliyinə, o cümlədən hökumətə bir sual yaranır ki, sizin pulsuz aldığınız qazı nəyə görə əhaliyə ucuz satarsınız? Amma Gürcüstanla bağlı dediyim kimi, vəziyyət biraz fərqlidir. Bizim qarşılıqlı asılacağımız var. Biz qiyməti qaldırsaq, tranzitimiz oradan keçir, onlar da tranzit xərcini qaldıra bilərlər. Natiq bəy, bu günlərdə diqqət etdinizsə, Mərkəzi Bankın İdarə Heyətinin sədri İlman Rüstəmov belə bir açıqlama verdi ki, devalvasiya olmayacaq, ekspertləri, jurnalistləri məsuliyyəti olmağa çağırdı. Xatırlayırsınızsa, 2015-ci ildə fevral ayında devalvasiya olmamışdan öncə İlman Rüstəmov devalvasiyanın olmayacağını deyirdi, insanları buna inandırmağa çalışırdı. Bu halda bu adam belə də sözünə özü məsuliyyətli olmayıbsa, Elman Rüstəmovun jurnalistləri, ekspertləri məsuliyyətli olmağa çağırma haqqı varmı? Və onun özü nə dərəcədə məsuliyyətlidir yəni? Elman Rüstəmov ümumiyyətlə manatın məzənnəsi haqqında danışmasa daha yaxşı. Hər dəfə danışanda müəyyən ajataja səbəb olur, çünki insanlar güvənmir. Mərkəzi bankların, dünyadakı mərkəzi bankların ən böyük kapitalı
valuta deyil. Ən böyük kapital güvəndir. Mərkəzi banklara güvən olanda həmin iqtisadiyyatlar normal fəaliyyət göstərir. Məsələn, Türkiyədə indi liranın dəyərdən düşməsinin əsas səbəblərindən biri mərkəzə banka olan güvənsizlikdir. Güvən zədələnməsidir. Çünki mərkəzi bank müstəqil olmalıdır, müstəqil ola bilmir və hökumətin təsiri altındadır. Azərbaycanda da eyni qaydada. Mərkəzi bankın ümumiyyətlə bir çəkisi, ağırlığı, hörməti olmalıdır. Təəssüf ki, bu yoxdur. Mərkəzi bankın iqtisadiyyata təsir mexanizmləri olmalıdır. Təəssüf ki, bunu da görmürük. Formal bir quruma çevrilir. Ona görə də manatın məzənnəsi haqqında hər dəfə çıxıb danışanda ajotajdan başqa bir şeyə səbəb olmur. Amma bu dəfə haqlıdır. Yəni, doğrudan da indiki dövrdə manatın məzənnəsinə ciddi baskı yoxdur. Çünki manat özü-özlüyündə kağız neft. Neftin kağız formasıdır. Neft nə qədər yüksəkdirsə, manatın məzənnəsi bir o qədər də sabit olacaq. Yəni, bugün neftin qiyməti 85 dollardırsa, manata təhlükə yoxdur. Təhlükə nə vaxt başlayır? 50 dollardan aşağı düşəndə. Yəni, Azərbaycan əhalisi, onsuz da maraqlanırlar neftin qiymətləri ilə. Nə vaxt görsələr ki, neft qiymətləri təqribən 55-50 dollarlara yaxınlaşır və ondan aşağı düşür və uzun zaman bu səviyyələrdə qalır, o zaman bu devalvasiyanın ilkin siqnalları olacaq. Bu uçot dərəcəsinin 0.5 artırılması bir təsir var mı bu maliyyə sektorunda, Natiq bəy? Əslində, Mərkəzi Bankın rəsmi açıqlamasında inflyasiyaya qarşı mübarizə aparmaq üçün faiz artımına gedildiyi söylənilir. İqtisadi nəzəriyyədə elədir, bəli, mərkəzi banklar faizi artırmaqla pul kütləsini cilovlayırlar, pul kütləsinin dövriyyəsini azaldırlar. Dövriyyədə olan pul kütləsi azaldıqca inflyasiyanı aşağı çəkən əsas amillərdən birinə çevrilir. Azərbaycanda bu belə işləmir. Azərbaycanın mərkəzi bankının bazara təsir mexanizmləri yoxdur, həm də ona görə ki, bazar yoxdur. Qiymətli kağızlar bazarı yoxdur, valyuta bazarı yoxdur. Yəni, bütün bu olmayan şeylərə necə nəzarət edəsən? Yəni, bu çox ciddi problemdir. Ona görə də Mərkəzi Bankın 0.5% faiz dərəcəsinin artırılmasının yeganə təsiri nə olacaq? Kredit faizləri artacaq və əks effekt verəcək. Kredit faizləri artdıqca, o cümlədən kommersiya kreditlərini artdıqca, əhalinin, daha doğrusu kommersiya müəssisələrinin göstərdikləri mal və xidmətlərin qiyməti artacaq. Dolayısıyla faiz artımı inflyasiyanı artıran, qiyməti artıran səbəblərdən birinə çevriləcək. Yəni, Mərkəzi Bank kağız üzərində inflyasiyaya qarşı atdığı addım əslində inflyasiyanın daha da sürətlənməsinə səbəb olacaq. Çox sağ olun, Atif bəy, təşəkkür edirəm. Buyurun, sağ olun.